Hacı, İslam dini həqiqətən yeganə dindir ki, vətən uğrunda canından keçməyi şəhadət qisminə daxil edir. Düzdür, digər səmavi dinlərdə də şəhidlik anlayışı var. Ən yaxşı halda müqəddəs torpaqlar uğrunda canından keçməyi şəhidlik bilirlər, amma İslam dini həqiqətən də universallığı elə insanın doğma eli, obası, öz dövləti üçün canından keçməyini şəhadət məqamı ilə lütf edir. Elə burada da siz göstərdiyiniz kimi nə qədər şəhidlərimiz var, elə istərdik bu guşənin yaradılması haqqında bizə məlumat verəsiniz. İslam dinində belə bir termin keçir. Bir infaq var, bir də isar var. Bəli. İnfaq, əgər bir yoxsul insan, səndən ehtiyaclı insan nəsə istəyibsə, özüyə çatacaq qədər də özündə də qalır və ona verirsən. Bu infaqdır. Bəli. Yoxsula, imkansıza. Amma isar, məsələn, özün susuzsan, su axtarırsan. Bəli. İndi su tapmısan, biri səndən su istəyir, özün yoxdur, özün də ona ehtiyacın var. Bəli. Amma onu ona verirsən. Bu isardır, bu ən ali məqamdır rütbə olaraq. Şəhidlərimiz də əslində canlarını bu vətən uğrunda, xalq uğrunda infaq deyil, isar edib. Çünki burada şəkildə gördüyümüz bu igidlərimiz, ərənlərimiz, cəsurlarımız, orada cənab generalımız və 1-ci Qarabağ müharibəsi və 44 günlük zəfər tariximizdə olan, şanlı zəfərimizdə olan şəhadət zirvəsinə ucalan bu igidlərimiz, sizlər, bizlər və bizi izləyən yüzlər, minlər, 10 minlər tamaşaçılar, izləyicilər təki, onlar da həyatda yaşamaq istəyirdi. Onların da ailəsi olanlar var idi, subay olanlar, ailə qurmaq istədiyi xanımlar var idi. Bir sözlə, sənin və mənim təki, sizin və bizim təki, onların da həyatla bağlı arzuları, xəyalları var idi. Candan ötə bir şey yoxdur. Bəli. Məsələn, bir avtoqəza baş verir, maşın tamamilə yararsız vəziyyətə düşür. Əgər oradan sağ çıxırsansa, gələnlər hamısı deyir ki, qurban olsun canına. Bəli, bəli. Qurban olsun canına, canın sağ olsun. Əgər canına bir şey olsaydı, o zaman nə olardı? Yəni, bir sözlə, insanın başına gələn bütün hadisələrdə can mühafizə olunur, qorunur. Kənd sakinləri ilə, məscid əhli ilə belə bir qərara gəldik ki, bizim burada rahat ibadət etməyimizdə belə, Rəbbimizə əl açaraq dua etməyimizdə belə, əgər bu ərənlərimizin, cəsurlarımızın, igidlərimizin, şəhidlərimizin boynumuzda haqları varsa, biz də bir vətəndaş olaraq, bir inancılı insan, mömin, məscid əhli olaraq qərara gəldik ki, qoy onların ruhu daima yad edilsin.